Aparıcı Xoşqədəm Hidayət qızı sosial şəbəkədə canlı yayımda ona ünvanından suala əsəbiləşib. İzləyicisinin şəxsi həyatı ilə bağlı sualına o sərt reaksiya verib. Xoşqədəm Hidayət qızı ər-arvad işinə qarışmaq ancaq bizdədir. Hərdən deyirəm ki, mən kiminsə canlısına girib ona deyə bilərəm, nə etdin? Əsla. Çox şükür övladlarım da mənim kimi deyə bildirib. Müğənni Elçin Cəfərov Xəzər axşamı verilişində qonaq olub. Proqram zamanı sənətçinin keçmiş həyat yoldaşı Aydanın boşandıqdan sonra onun konsertində olduğu görüntülər nümayiş olunub. Elçin, aparıcı Mətanət Əliverdiyevanın bir ara dedilər ki, barışmışsınız sözlərinə çox xahiş edirəm, bu mövzunu bağlayaq, danışmaq istəmirəm cavabını verib. Qeyd edək ki, Aydan xalq şairi Sabir Rüstəm xanının qızıdır. Elçin və Aydan cütlüyü 2016-cı ilin aprelində ailə qurub. Onların birgə nikahdan bir oğlan övladları var. İlgizlə izlə verilişində əməkdar artist Bəsli Bəkirova ilə müğənni Sevda Əliqız arasında gərginlik yaşanıb. Buna səbəb isə Bəsli Bəkirovanın proqram zamanı mərhum xalq artisti İlhamə Quliyevanın Səməd Səmədovu sevdiyini deməsi və ona ərə getmək istəyindən danışması olub. Sevda həmkarının bu söhbəti açmasını düzgün hesab etmədiyini bildirərək bunları deyib. Mənə elə gəlir ki, ikisi də o dünyadadırlar. Onların olan söhbətlərini indi aşağılamaq düzgün deyil. Hamının həyatında istədiyi və istəməyən olub. Bunun sonradan açıqlamağın nə mənası var? İndiki zamandan danışın, hazırdan həyat yoldaşının onu sevməsindən, necə yad etməsindən danışın. Mənə xoş gəlmir. Bəsli Bəkirova isə Sevda Əli qızının bu sözlərinə sərt cavab verib. Sənə xoş gəlməyə bilər, bu faktdır. Sənə xoş gəlməyən şeyi cəmaat danışır. Demək ki, bu söhbət olub ki, xoş gəlmir. Niyə xoş gəlmir? Sən Səmədin arvadı deyilsən, bunları olduğu kimi danışıram. Çünki məndə yalan yoxdur. Yanımda olan söhbətdir. Səmədi günahlandırmağa heç kimin ixtiyarı yoxdur. Burada istəyi olan İlhamə Quliyeva olub. Bu da təbii bir şeydir.